Azərbaycanda qeydə alınan nikahların 56%-i yaxın qohumlar arasında baş tutan evliliklərdir. Bu o deməkdir ki, hər 5-6-cı ailə quran cavanlar qohum olurlar. Belə evliliklərdə də xəstə uşaqların doğulma ehtimalı daha yüksəkdir. Ətraflı Aygül Həmidova danışacaq. Azərbaycanda qohumlar arasında qurulan evliliklər artıq 60%-ə çatır və bu cür nikahlar daha çox Şəki, Masallı və Bakıda yayılıb. Məlumata görə həmin bölgələrdə irsi xəstəliklərin yayılma tempi 15% təşkil edir. Bunların arasında ən çox yayılanı talasimiyadır. Bu xəstəliyin daşıyıcılarının evlənmə ehtimalı daha çox yüksəkdir. Onların isə dünyaya xəstə uşaq gətirmə ehtimalı 25%-dir. Uşaqların ana bətnində ölməsi, hamiləliyinin erkən bitməsi, ölü uşağın doğulması, ürək qüsuru, uşaqların aşağı çəki ilə dünyaya gəlməsi faktlarına ən çox qohum nigahlarda rast gəlinir. Bu qohum nigah nə ilə təhlükəlidir? Sırf mamalıq patologiyası hansı yarana bilər? Hamiləlik zamanında hamiləliyin pozulması, erkən doğuş və dölün doğulandan sonra beyin iflici kimi bir problem çox zaman sırf qohum nigahlarda yaranan uşaqlarda yaranır. Əgər qohum nigahdan bu uşaqlar doğulublarsa, burada sinir sistemi, əzələ sistemi xəstəlikləri, daha sonra gələcəkdə sonsuzluq kimi problemi də bu uşaqlarda yarana bilər. Psixoloqlar qohumlar arasında qurulan evliliyi cavanlar arasında böyük bir bariyer kimi qiymətləndirir. Qohum evliliklərin əsas problemləri birinci növbədə həmin insanların bir-birinə yaxın olmaqları, yəni bir-birlərini tanımalarıdır. Bir-birlərini tanımaq istəyi olmur. Bu gətirər onların aralarında böyük bir bariyerə çıxardır. Bu bariyer o insanların şəxsarası münasibətlərinə, ər-arvat münasibətinə, səmimiyyətə çox təsir edir. Və bu ailədə çox vaxt əksərən kişi xəyanətə daha çox əl atır. Çünki məhz yoldaşınla o bariyeri keçə bilmədiyi üçün, ona qohumu gözü ilə baxdığı üçün onunla imti münasibətlərdə problem olur. Odur ki, qohumlar nigaha girməzdən öncə yaxşı düşünməlidirlər ki, xəstə uşaqların dünyaya gəlmə riski yüksəkdir. Axı, niyə bilə-bilə sağlam nəsil artımını təhlükə altında qoyaq? Aygül Həmidova, Emin Mirzəliyev, İTV Xəbər.